Salam. Biz bu videoda bəzi test suallarının izahlarına baxacağıq. Azərbaycan tarifi. 1-ci sual. İki hansı şəhərdir? İki bildiyimiz kimi Ədəbidir. Digər şəhərlərin də adlarını sadalayam. 1. Lənkəran, 5. Pəbəd, 6. Urmiya, 4. Naxtəvan, 3. İrəvanddır. Oraqədər burda düzgün cavab Ədəbidir. İçədirsə, düz fikirlər seçin. Ağqoyunlu dövləti Səfəvilər dövləti ilə qohumluq əlaqəsi yaradı. Bu fikir səhvdir. Çünki burada dövləti olmamalı idi. Yalnız Səfəvilər ilə qohumluq əlaqəsi yaradılmalı idi. Çağdıran döyüşdə Qızılbaşlar məğlub oldu. Bəli, bu fikirdə heç bir sərtlik yoxdur. Ona görə də bunu götürürük. Omdəsən axırlarında Bərdə iri ticarət və sənətkarlıq mərkəzidir. Xeyr, bu fikir səhvdir. Çünki 1944-cü ildə Dədə Svayana tərəfindən qərarət olunmuşdu və o bu hal tərəfə bir daha özünə gələ bilməmişdi. Ona görə də bu fikir səhvdir. Nadir Xan Vugan Qorusanı çağırdı. Bəli, burada heç bir səhlik yoxdur. Ona görə bunu da götürürük. Azərbaycan dövlətinin tərkib hissəsidir. Nadir Şah Hey, bu Nadirxan olmalıdır. Çünki o onu yalnız dövləti qurandan sonra Nadir şah deyirlər. Digər suala baxaq. Hansı səhvdir? Hansı səhvdir? Ləli və Məcnun operasını yazdı. Məhəmməd Füzuli. Xeyr. Bu fikir səhvdir. Çünki burada operasını deyil, poemasını. Ona görə düzgün cavab burada Budur. Digər bəyanatlardan nəzərdən keçirək. Civaşaqlar dövləti İlxanlılar dövlətin təkrirə daxil edir. Bəli, budur fikirdir. Digər bən. Səfəvilər dövləti Azərbaycanın cəlbında yaranır. Bəli, Təbriz əsası qoyulub, Təbriz də cəlbı Azərbaycanındır. Qarabağ işğal edildi 19-cu əsrdə Ruslar tərəfindən. Bəli, bu fikirdə düzdür. Digər suallara nəfər keçək. 4-cü səhifəyə nəzər yetirin. Sovet İttifaqı ilə barış, birləşmə, barışmaq istəməyən xalq bir çox yerlərdə isyan qaldırdı. Bunlardan biri də Gəncədə baş verdi. Bu 1920-ci ildə baş vermişdir. Bu da nöqtələrin gerinə 1920-ci ildə baş vermişdə olmalı idi. Bu gün də var. 1920. İkinci suala nə cavab verək? Yaxınlıq. 700-cü sualda Azərbaycan da. Burda şərtini çox diqqətlə oxumalıyıq. Burda Azərbaycan da olmalıdır. 700-cü il hadisə. Baxaq. Xalqlar arasında mühim görüş baş verdi. Bu Azərbaycanda olmamışdır. Onun üçün də bu o, cavab ola bilməz. Fəsəndə ilə arabaların toqquşmaları baş verdi. Bu da ola bilər, çünki hər kəsi Azərbaycan çağında yaranır. Sonra İslam dili yarandı. Bu Azərbaycanda yaranmamışdır. Bu Ərəbistanda yaranmışdır. Sonra bir sıra dövlət fətillərinə korpaq faylandı. Bu həqiqətən də 7-ci əsrdə Azərbaycanda olmuşdur. Ona görə də cavab Budur. Bir sıra dövlətlər tərəfindən tərpaq faylandır. Digər səhifəyə nəzər yetsək. Burada bizdən uyğunluğunu müəyyən etmək tələb olunur. Vaxt dediyimiz kimi, burada 1. Lənkəran 2. Ərdəbil 3. İlavandı. cavab belə oldu. 1 Lənkərən, 2 Ədəbi, 3 İrəvan. Digər suala baxaq. Hara necə dövlətinə aid idi? 1-ci xəhazə dövlətinin yaranması, 2-ci xəraşaqlara dövlətinin suqutu, 3-cü Təferlər dövlət Təferlərin Cülistan qalasını həsəy alması. Bu da proqradan da 1. Səfəvilərin Güristan qalasını mətərhəyə alması. Sonra Səfəvər dövləti yaranması. Toru Şirvan xanlı dövlətinin sığortu. Çünki orada yəni çox getmirib qoyub getmişlər. On qonları məhv etdilər. Səfəvər dövləti yarandı. Daha sonra isə qalıb Şirvan xanlı dövlətini sığortu qoradılar. Onda cavab 3. 1 2 cəhə ona nəzər yetsən. Elxanlılar dövlətinin iç sultanı. Elxanlı dövlətinin iç sultanı bildiyimiz kimi Qızıl Arslandır. Digər şəxsiyyətlərə baxaq. Eldəniz Eldəniz onun ilk hökömdarıdır, amma iç sultanı deyil. Məhəmməd Zəhan Pəhləvan o da onun ikinci hökömdarıdır. Heysəm ibn Xalid isə Ədazə dövləti ilə əlaqəsi yoxdur. Çünki o Şirvan xalqları dövlətinin qurucusudur. Digər suala nə də yətsəy. Qalibiyyətli müharibəyə nəticəsilə yaranıb, Osmanlı dövlətinə qarşı mübarizə aparır. Bu da qalibiyyətli müharibələrin nəticəsində yaranıb dedikdə, iki dövlət nəzərdə tutulur. Ağqoyunlu dövləti və Səfəvilər dövləti. Variantlərə baxırıq. Burada aqqoynu dövləti olmadığı üçün cəvaz səfəvələr dövlətidir. Digər xüsusiyyətini oxuyaq. Görək uğrun gələtmi Osmanlı dövlətinə qarşı mübarizə aparır. Bəli, səfəvələr dövləti Osmanlı dövlətinə qarşı mübarizə aparır. Ona görə də bu suala cavab səfəvələr. 10-cu s. Hacı Əli Əddin Tağiyevin fəaliyyətinə aiddir hökəməri çəkdi. Bəli, bu fikir düzdür. İl operanı tamaşa tamaşaya qoyub. Xeyr, bu fikir səhvdir. Teatr binasıçıtdır. Bəli, bu düzdür. Nes sahəsinin əsəsini qoyub. Xeyr, bu fikir səhvdir. Çünki o nes sahəsi nə məşə olsa da onun əsəsini qoymayır. toxuducu fabrika açdı. Bəli, bu fikir düzdür. Bunu da qeyd edirik. İşkomediyanı yazdı. Xeyr, bu fikir səhvdir, çünki İşkomediyanı Yunanlar yazır. Ona görə də burada cavab suçunə seçdirib, teatr bina edib və toxuducu fabrika açdırır. İzlədiyiniz üçün təşəkkürlər.